tanış olun. Süleyman Hüseynov, səmimi söz adamı, yazıcı və şair. Onunla Şəhidlər Xiyabanında görüşməyimiz səbəbsiz deyil. Süleyman Hüseynovun hələlik son romanı olan Anda diqqət çəkmək istəyirəm. Yazdığın əsəri bir sözlə təsvir etmək çox çətindir və ilk olaraq kitabın adı ilə maraqlandım. Niyə məhz And? Vətən uğrunda cihad andan başlayır. Kitab vətənpərvərlik mövzusunda yazılmış bir əsərdir, bir romandır. Burada Qarabağ mövzusu gedir, burada vətən uğrunda mübarizə gedir və sözsüz ki, bu mübarizəyə, bu cihada qalxış anddan başlamalıdır, and içilməlidir. Və təsadüf deyir ki, hərbi qulluğa gedən, orduya çağırılan bütün insanlar ilk növbədə hərbi andı içirlər. Və bu gündə bu andla hamı döyüşə getməlidir, mübarizə getməlidir və torpaqlarımızı yağlardan təmizləməlidirlər. Bizim bütün vətəndaşların, bütün vətən oğullarının and yeri bizim bax, bu Şəhidlər Xiyabanı olmalıdır. Bu cihad burdan başlamalıdır. Və and kitabının niyə andı mən qoymuşam adını, hesabıram ki, cihad əgər andan başlanırsa, də, anda sədaqətlə də başa çatmalıdır bu cihad. Döyüşə gedənlər, mübarizə gedən gənclərimiz, oğullarımız, qızlarımız da, mübarizədə də, döyüşdə də onların ruhu, onların sürəti, onların qəhrəmanları onların göz önündə olmalıdır və bu ruhda tərbiyə olunmalıdır onlar. Roman 1988-93-cü illərdə Azərbaycanın ictimai mənzərəsi portret o çərkidir. Əsərin əsas qəhrəmanı Seymurdur. O, orta məktəbi qızıl medalla bitirir və Azərbaycanın ilk kosmonavtı olmaq arzusu ilə Moskva Aviasiya İnstitutuna daxil olur. Həmin dövrdə Qarbaçovun yenidən qurması onun ümidlərini puç edir. Rusiyada isə hər sahədə təmsil olunan ermənilər həmişəki kimi anti-Azərbaycan, anti-türk təbliğatı aparmaqla məşğul idilər. Seymur, sevdiyi və milliyyətcə rus olan Aydanın general babasının köməkliyi ilə kosmonavtlar mərkəzinə düşsə də, məlum hadisələrdən sonra ali bir qərar qəbul edir. O, başa düşür ki, vətənə kosmonavtdan çox əsgər kimi lazımdır. Xoşbəxtliyini göydə yox, yerdə, torpağında axtarmaq qərarına gəlir. Döyüşə yollanır. Burada həm erməni məklinin obrazı təhlili verilib, həm Qarabağ döyüşündə, savaşında bizim oğullarımızın, qızlarımızın həm şəhid olması haqqında, həm qəhrəmanlığı haqqında, eyni zamanda Respublika rəhbərliyinin, ölkə rəhbərliyinin, Ali Baş Komandanının bu mübarizədə, bu yolda apardığı ardıcı, uğurlu siyasəti geniş işıqlandırılıb. Və bu cür bizim nə qədər bugün şəhidlərimiz var, bütün Respublikanın bütün regionlarında, o cümlədən mənim doğma Lənkəranımda, mən siyahıya baxıram, orada doğma bacım oğlunu görürəm, Əkbər Samit Asiboğlu. O da baş leytenant idi, Füzuli bölgəsində qəhrəmancasına şəhid oldu. Demək, qarşıda indi qondarma erməni soyqırımı 100 illiyi gəlir. Bizim gənclərimizin əksəriyyəti bu qondarma olduğunu, ümumiyyətlə bunun nə olduğunu o qədər də dərk eləmirlər. Sadəcə bunun təbliğini daha da gücləndirmək lazımdır. Cavanların vətənpərvərlik ruhunda tərbiyə olunması üçün bu əyani bir vasitədir. Və çox istərdim ki, mənim doğma yurdumda da, doğma Lənkəranımda da bu kitabla bağlı oxucuların öz polemikası olsun, öz fikirlərini bilir. Müsahibim 19 sentyabr 1949-cu ildə Lənkəranın Buladi kəndində dünyaya gəlib, amma 50 ilə yaxındır Sumqayıtda yaşayır və yaradır. İxtisasca mühəndis və top menecer olan Süleyman müəllim zamanında Superfosfat zavodunun direktor vəzifəsinə qədər yüksələn biridir, zəhmətkeş adamdır. Hazırda 65 yaşın içində olan müsahibimin uşaqlıqdan poeziyaya, ədəbiyyata marağı olub. Ümumiyyətlə, yazıçının ixtisası o qədər də önəmli deyil.
deyil. Müşahidə bacarığı, ürəyi və təsvir etmə qabiliyyəti əsasdır. Süleyman Hüseynov bildirdi ki, And onun ürəyinə ən yaxın əsərdir və bu romanı qələmə almağı özünə borc bilib. Süleyman müəllim, bu vaxta qədər neçə kitabın müəllifsiz? 11 kitabım işıq üzü görüb. Onlardan 4-ü nəsr əsəridir, qalanları şeirdir. Şeir kitablarımdan 3-ü rus dilinə tərcümədir. Yəni, 3 kitabı rus dilində Bakıda və Moskva şəhərdə nəşr olunmuşdur kitabı. Mən özüm də kitablarımıza baxdım, orada şeir kitabları üstünlüyü təşkil edildi. Özünüz də qeyd elədiniz. Mən üçün maraqlıdır ki, Süleyman Hüseynov üçün öz fikirlərini oxucuya daha rahat çatdırmaq şeirlə daha yaxşı alınır, yoxsa nəsrlə? Size bir söz deyim də, mən nə yazıramsa, öz səbimi, duyğularımı, hislərimi yazıram. Yəni, mən oturub saatlarla fikirləşmirəm, nə mövzu, nə heca, nə qafiyə. Beynimdə nə varsa, ürəyimdə nə varsa, onu yazıram, keçirəm, ağlaram. Ya şeir alınır, ya nəsrəsələr alınır, yaranır. O görə də oxucu özü seçim etməlidir ki, onun üçün nə yaxşıdır, mənim nəsrəsələrimi oxumaq yaxşıdır, ya şeirlərimi oxumaq yaxşıdır. İllərlə əlimə qələm almadığım vaxtlar olub, deyir yazıcı. Nə yaxşı ki, o bu həsrətə son qoyub və anda imza atıb. Təxəyyülündən çox gördüklərini, real həyatı qələmə alıb. Müasir dövrün görkəmli tənqidçilərindən biri, filologiya elmləri doktoru, professor Vaqif Yusiflinin dediyi kimi, bu əsərdə həyata böhtan atılmayıb. Əziz tamaşaçılar və oxumağa yeni kitab axtaranlar, bu sujet yəqin ki, sizə seçim etməkdə kömək oldu. Qeyd edək ki, Süleyman Hüseynovun And romanının təqdim etmə mərasimi mart ayında olacaq və müəllif üçün oxucuların fikri çox önəmlidir.